Miroslavs Kalagayas UNESCO'nun gayri maddi medeni irs yasına salınıb. UNESCO'nun baş direktörü Irina Bokova Azərbaycan Kalagayas sənətinin UNESCO'nun gayri maddi medeni irs üzrə reprezentativ siyasına daxil edilməsini təsdiqləyən sənədi birinci xanım UNESCO'nun boş məramlı səfiri Mihriban Əliyevaya təqdim edib. Daha sonra UNESCO'nun Böyük Britaniya nəşriyyatı ilə birgə hazırladığı mədəniyyətlərin yaxınlaşması üzrə beynəlxalq ümumi münasibəti ilə çap edilmiş Fərqliklə Razılaşaq kitabının təqdimatı olub. Irina Bokova kitabları Prezident İlham Əliyevə və xanımı Mihriban Əliyevaya təqdim edib.